Salam, hər vaxtınız xeyir olsun. Hoş gördük hər birinizi Qanun TV-nin efirində Şərəfli Yol proqramında. Əziz tamaşaçılar, bilirsiniz ki, xalqımızın o qədər misilsiz qəhrəmanları var ki, onların hər biri ayrı-ayrılıqda əfsanəvi döyüş yolu keçib və vətənimizin ərazi bütövlüyü uğrunda şəhidlik zirvəsinə yüksəldilər. Onların hər biri bizim üçün təbii ki, əzizdir və bizlər bu qəhrəmanları heç vaxt unutmuruq və daim qəlbimizdə yaşadırıq. Azərbaycanın tarixinə qızıl hərflərlə adlarını yazdıran bu qəhrəmanlar yaddaşlarımızda, ürəklərimizdə bir iz qoyur. Və bunu xüsusilə qeyd eləmək istəyirəm ki, İstər birinci vətən müharibəsində, istər ikinci vətən müharibəsi, istərsə də aprel döyüşləri, hər biri ayrı-ayrılıqda bir tarixdir. Bu gündə Şərəfli Yol proqramında söz açacağım qəhrəmanımız Hacıyev İntiqam Eynullah oğludur. Hacıyev İntiqam Eynullah oğlu 1998-ci ildə Ağcabədi rayonunun Minaxorlu kəndində dünyaya göz açıb və 44 günlük müharibədə qəhrəmanlıq göstərib, döyüş yolu keçib və şəhidlik zirvəsinə ucalıb. 2020-ci ilin deməli 13 oktyabrında Xocavənd uğrunda gedən döyüşlərdə şəhidlik zirvəsinə yüksəlib. Əziz tamaşaçılar, onu da qeyd edeyim ki, şəhidimizin anım günündə Demokratik Cəmiyyətin İnkişafına Yardım İctimai Birliyinin Ağcabədi rayon təşkilatının nümayəndə heyəti yaxından iştirak edib. Tədbirdə Ağcabədi rayon təşkilatının sədri Seyid İnqilab müəllim, Tapdıq müəllim və onun müavini Rübdiyə xanım, Aydan xanım və onun müavini Aytaç xanım yaxından iştirak ediblər və təşkilatın adından şəhidimizin adına olan təşəkkürnaməni onun atası Hacıyev Eynullah Bəhrəmoğluna təqdim edilir. Allah bütün şəhidlərimizə rəhmət eləsin, məkanları, ruhları şad olsun. Hal-hazırda biz indi sizə həmin anım günündən çəkilmiş xatirə şəkillərini sizlərə təqdim edirik.